Ümumilli lider Heydər Əliyevin anım günü məktəblərdə də qeyd olunub. Bütün siniflərdə birinci dərs Heydər Əliyevə həsr olunub. Şagirdlər Ulu Öndərə həsr olunan şeirlər səsləndiriblər. Azərbaycan adını, Azərbaycan xalqını dünyaya tanıtdıran Heydər atamız oldu. Sinəmdə kül dayansa, dilimdə söz dayansa, qarşımda kim dayansa, yaşa ey odla yurdu. Təhsil sahəsində böyük islahatlar aparmışdı. Təhsil millətin gələcəyidir deyə bir sözü vardı. Mən də çalışıb oxuyacaq ki, ulu öndərimizin yolunu davam etdirim. Heydər Əliyev Azərbaycanımızı dünyada tanıtmış dağ şəxsiyyətdir. O, öz ömrünü Azərbaycan xalqının xoşbəxtliyi ömründa bir şam kimi əritmişdir. Dağ şəxsiyyətin fəaliyyətini, onun xalqına bəxş etdiyi taleyini uşaqlara çatdırdıq. Ömrünün qalan hissəsini xalqına bəxş etdi. O, həqiqətən xalqını sevən, uşaqlara uşaq kimi yanaşan, böyüklərə böyük hörməti qoyan bir şəxsiyyət idi. Anım günündə birinci dərsləri biz Heydər Əliyevin anım gününə həsr eləmişik. Siyasi lider, Azərbaycanın, müasir Azərbaycanın qurucusu və yaradıcısı, milli lider Heydər Əliyevin anım günüdür. Azərbaycan millətini xalqlar içərisində tanıda bilibdir.